Ve sabahtan Azerbaycan'da Sputnik ve peyvendinin tətbiqine başlanılır. Bu barədə Səhiyyə Nazirliyi İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi ve Tibbi Ərazi Bölmelerinin İdarə Etmə Birliyinin birgə məlumatında bildirilib. Ve o da qeyd olunur ki, mayın 18-dən yeni növ koronavirus infeksiyasına karşı peyvendlənmə məqsədilə vətəndaşlar Rusiya istehsalı olan Sputnik ve vaksinindən də istifadə edə biləcəklər. Vaksinin istifadəsinə Azadlıq Prospekti 112 ünvanında yerləşən Bakı Sağlamlıq Mərkəzindən başlanılacaq. 18 yaşından yuxarı olan və əks göstərişləri olmayan hər bir vətəndaş da peyvənd oluna bilər. Qeyd edək ki, Sputnik V vaksini artıq dünyanın 65 ölkəsi tərəfindən tanınıb.